Amerika Birleşmiş Ştatlarının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Lili Zentberger Birleşmiş Ştatların hökuməti və xalqı adından Azərbaycan xalqını təbrik edib. ABŞ-ın Azərbaycandakı səfirliyindən verilən məlumata görə təbrikdə deyilir. 2020-ci il hər iki ölkə üçün inanılmaz dərəcədə çətin və tarixi bir il oldu. Bilirəm ki, bir çox Azərbaycanlı COVID-19 və ya son münaqişə nəticəsində yaxınlarını itirdi və bilin ki, bu itkiləri yaşayanların dərdinə şərikəm. Keçən ilin bütün çətinliklərinə baxmayaraq, Azərbaycan xalqının çətinlikləri aşmaq, irəliləmək və gələcəyə yönəlmək əzmindən təsirləndim. İnanıram ki, bu, hər iki ölkənin ortaq nöqtəsidir. Azərbaycanın demokratik bir cəmiyyət olaraq çiçəklənmə və müstəqilliyin ən yeni zirvələrinə çatmaq potensialına nikbin baxıram və ümid edirəm ki, bölgə, nəhayət, davamlı bir sülh içində yaşayacaq. Ümid edirəm ki, 2021-ci ildə Azərbaycan mədəniyyəti və təbii gözəlliyi ilə tanış olmaq üçün daha çox imkanım olacaq. Həm də ümid edirəm ki, qlobal koronavirus pandemiyasına sürətlə son qoyulacaq. Amerikalılar və Azərbaycanlılar səyahət etmək, ticarət etmək və insanlar arasında əlaqələri inkişaf etdirmək üçün yenə də üzbəyüz görüşə biləcəklər. Məhz insanlar arasındakı bağlar iki tərəfli münasibətlərimizin təməlidir. ABŞ-da ən çox sevilən ənənələrimizdən biri hər yeni il üçün hazırladığımız məqsədlərdən ibarət siyahıdır. Gələn il təhlükəsizlik, enerji və demokratik idarəetmə mövzusunda uzun illərdir davam edən əməkdaşlığımızı davam etdirmək və hər iki ölkənin qarşılıqlı çiçəklənməsinə çalışmaq üçün Azərbaycan xalqı və hökuməti ilə birlikdə çalışmaq mənim yeni il məqsədlərimdəndir. İliniz mübarək.